Biz azadıq. Biz müstəqilik. Biz sərbəstik. Biz heç kəsdən asılı deyilik. Biz özümüz öz taleyimizin sahibiyik. Sumqayıt şəhər 36 nömrəli tam orta məktəbin 6-cı sinif şagirdi Cavidan İsmayıl. Rüstəm Sadiqlinin Ulu Öndər Heydər Əliyevin 97 illik yübleyinə həsr etdiyi Bir Işıq Doğdu Yurda şiirini sizlərə söyləyəcəm. Bir Işıq Doğdu Yurda O vətənə gələndə Səs verdi millətinə Söz verdi millətinə Yaratdı Azərbaycan Hüzur dolu bir məkan Öpdü ulu bayrağı Öpdü Quran kitabı Azərbaycan adını Azərbaycan adına Yaydı dünyalara Millətlər sırasında Qəvimlər arasında Bu adı əks etdirdi Qayalara Daşlara Yüksəli yaddaşlara Elin qan yaddaşını Unutmadı heç zaman Millətlərə göstərdi Azərbaycan günərin Çoroğlu cəsarətin Bir nizami hikmətin Düşmənlərə sözü ilə Böyük zərbələr vurdu. Elm verdi gəncliyə. Yetirdi kamilliyə. İndi də yaşayır o. Minlərcə ürəklərdə. O ürəklər səninlə döyünür ulu öndər. Neçə ürək səninlə öyünür ulu öndər. Və mən istərdim ki, Şiirin sonunda Ulu Öndər Heydər Əliyevin ən sevdiyi şiirlərdən biri olan Səməd Vurğunun Azərbaycan şiirindən bir bənd söyləyim. El bilir ki, sən mənimsən, yurdun yuvan məskənimsən, anan doğma vətənimsən, ayrılarmı könül candan? Azərbaycan, Azərbaycan. El bilir ki, sən mənimsən, yurdum, yuvam, məskənimsən, anam, doğma vətənimsən, ayrılar mı könül candan? Azərbaycan, Azərbaycan.